Herkese salam kızlar, herkese yeni bir vlogumda hoş gördük. Necəsiz? Günləri artıq ki, biraz küləy var, sərindi, ürəyimiz yerinə gəldi, azan da verilir. Allah bütün qılınan namazları qəbul eləsin, bütün insanların hamının dualarını qəbul olsun, Allaha açılan əlləri heç vaxt boş qaytarmasın. Dənizdə görsənmir, nəsə havada toz var, nəsə dənizdə görsənmir, amma kimsə ot yandırıb, qəşəng ətri var. Mən sevdiyim ətirdir də, uşaqlığımı xatırladır o iyi. Yoldaşımı gözləyirəm, yumurta yoxdur. Düzü yumurtasız da yumurta yoxdur. Sonra batmacalar qoymuşam, buz döktüm üstünə ki, biraz acılığı çıxsın. Kartuşkalar qoymuşam, pişdi. Yoldaşımı gözləyirəm, gəlsinlər onunla yumurta ilə yumurta vurum, kotlet edeyim. Burada elə fikirləşirəm, bir dənə stul qoyum oturum ağacın altında. Nar ağacın altında mən yemək pişirdim. Çox ləzzət eləyirdi adama. Qızlar, gördüyünüz kimi lülə kimi elədim kotletləri. İçərisində biraz kəkotu qatdım. Kartuşka öncədən qızartmışdım. Sonra kömürü götürdüm. İsitdim, qaynatdım, qoydum folqanın içərisində. Üzərinə ki, duru yağ döktüm ki, kebab dadı versin. Burada da badımcan qoymuşam, qızarır. Pomidorum da pişib.
İndi buraları səliqəyə salım. Aləm deyib bir-birinə. Buraları səliqəyə salım. Bu da mənim tripodumdur. Hələlik, hələ təzəsinə təhlük almamışam tripod. Selfie palkadı. Kim ki təzə-təzə başlayır video çəkməyə, belə asanlıqla eləyə bilər. Qum qoymuşam, içərisindəki selfie palkanı qoymuşam. Artıq axşamdır. Yeməyimi, günorta yeməyimi elədim, yedik. Biraz mətbəxi yığışdırdım da onu sizə çox elə də göstərmədim. İndi moykanın içərisini təmizləmək istəyirəm. Bunu keçən səfər almışdım, elə qalmışdı, heç işlətmirəm də. Dedim, qoy işlədim. Ən çox elə qap pastasının uksus bilirsiniz ki, mən işlədirəm. Ona görə bunu havaya elə bil ki, almışam. Dedim, onu işlədim, qoy qutarsın. Qabı sadəcə olaraq yaxşıdır ki, gələn səfərə içərisinə uksusla su töküb qarışdırıb işlədəcəm. Mən də özümə tənizli vasitəsi hazırlayacağım. Bir dəfə Natavan xanım eləmişdi, o arab sabını da tökmüşdü içərisində. Bir də saç şampunu əlavə eləmişdi. Mən ondan xahiş eləmişdim ki, qədərini desin. Amma bu dəfə mən elə bil ki, tam biraz başqa cür eləmək istəyirəm. Baxmışdım mən türk vloglarına, hətta görmüşdüm ki, balzam da qəşəng parıltılıq verir. Hətta bunu siz duş kabində də istifadə eləsəz, yəni bunu suyla qarışdırıb ax sirkə də əlavə eləyib püskürtsəz duş kabinlərə, o ləkələr olmalıdır. Deyəsən onu aparmalıdır. İndi məndə evdə duş kabini yoxdur. Ona görə onu sınaya bilmirəm. İndi mama gəl gəlsin bağa köçsünlər. Gedib sırf onlarda bu sistemi sınayacağım. Görəcəm təmizləyir yoxsa təmizləmir. İndi mən burada bu qabın içərisinə bir stəkan su əlavə edirəm. Bir stəkan su əlavə edirəm. Sonra yarım qapaq balzam. Və yarım stəkan ax sirkədən götürəcəm. İndi mən bu stolu silmək istəyirəm. Yarım stəkan. Ax sirkə ilə uksusdur. Bunu bağladım. Bunları mən yerinə qoyum. Belə bir şey alındı. İndi bunu siləcəm. Düzü su tökdüm bura. Bu mənim qızımın köhnə balaca paltarıdır. Onları heç birinə tullamıram, saxlayıram, istifadə edirəm.
şişənin mən alt hissəsini də silim. Belə silə bilməyəcəm sizinlə birlikdə. Qoy silim, sizə çəkərəm. Necə təmizləndi. Parıltılıq verir. Qızlarda oradan da təmizlədim. Deməli, balzamla, yəni ətirləndirici ilə onun yerinə linor da tökə bilərsiniz. Linorla ax sirkə, yəni uksus, bir də su. Onu qarışdırdım, doğrudan da parıldadı.